Hər halda Azərbaycan Birləşmiş Ştatlardan özünə münasibətdə daha açıq və daha səmimi siyasət tələb edir. Amma dəyişikliyin olduğu da faktdır. Nə dəyişdi axı? Nə baş verdi? İlham Əliyevin səbir kasası nə vaxt açdı? Adətən soyuqqanlı davranan, yüz ölçüb bir biçən, ən sərt açıqlamalara belə diplomatik qabığa büküb məharətlə təqdim eləməyi bacaran dövlət başçısının hövsələsinin daralmasına nə səbəb oldu? Əvvəlki dosyalar, reaksiyalar niyə kəsildi? Niyə çox şeyin üstündən keçən Bakı birdən nəyin üstündə dayandı? Bu son nöqtə təsadüfən Kırım, daha doğrusu Birləşmiş Ştatların Kırım məsələsinə bir, Qarabağ məsələsinə tamam əks qütən yanaşması olmadı ki, bəlkə də oldu və yəqin ki, oldu. Ötən hesabatlardan birində bu sual ilə bu studiyada Birləşmiş Ştatların şəxsin özünə, daha doğrusu onun Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Richard Morningstara vermişdik. Gəlin, xatırlayaq. Cənab səfir, balans demişkən, bu müsahibədən sonra elə Amerika Birləşmiş Ştatlarının apardığı siyasətin özündə balansın olmadığı barədə fikirlər səslənməyə başladı. Məsələn, belə məlumatlar yayıldı ki, niyə Birləşmiş Ştatlar Kırma daha çox diqqət yetirir, nəinki Qarabağa? Niyə Birləşmiş Ştatlar Rusiyaya sanksiya tətbiq etməyin tərəfindədir və bunu tələb edir ən ciddi şəkildə, amma eyni hadisənin müəllifi olan Ermənistana Qarabağla bağlı bu sanksiyalar tətbiq olunmur? Ümumiyyətlə, Azərbaycanda bilirsiniz, balanslı mövzuya, daha doğrusu balans mövzusuna çox həssas yanaşırlar. Necə olur ki, Liva ilə bağlı qətnamənin icrasında bir neçə dəqiqə kifayət eləyir, amma BMT-nin qəbul elədiyi qətnamələr var ki, Dağlıq Qarabağ Azərbaycanla bağlı 22 ildir ki, bu kağız üzərində qalıb heç bir nəticə yoxdur və yaxud Yugoslaviyada Birləşmiş Ştatlar sülh mərhələsi üçün heç BMT-nin mandatını da gözləmədilər bu addım atdılar. Azərbaycanla bağlı, onun ərazi bütövlüyü ilə bağlı məsələlərdə isə bu faktiki olaraq kağız üzərində qalır və ümumiyyətlə Birləşmiş Ştatlar sözdən heç cür işə keçə bilmir ki, bilmir. Bax, bütün bu ittihamlara, bütün bu sizə tutulan, yəni Birləşmiş Ştatlara tutulan irratlara münasibəti zülmək istəyirəm. Mövqeyinizi başa düşürəm. Bəli, sizin dediyiniz fikirləri başa düşürəm, anlayıram və hələ də həllini gözləyən bu münaqişə ilə bağlı Azərbaycan xalqının məyusluğunu anlayıram və mən nəinki səfir olanda, hətta 90-cı illərdə Azərbaycana səfər etməyə başlayandan bəri məcburi köçkün ailələri ilə görüşmüşəm və bu insanların öz doğma evlərindən, ocaqlarından nə qədər uzun müddət ayrı qalmalarının və doğrudan da öz yurt yuvasından ayrı qalmağın necə ağrılı bir məsələ hiss olduğunu anlayıram. Biz hələ də belə hesab edirik, inanırıq ki, bu münaqişənin nizamlanmasının, həll edilməsinin ən yaxşı yolu Minsk qrupu prosesi vasitəsilədir. Və hesab edirəm ki, biz ötən aylarda bu proseslə bağlı kifayət qədər fəal olmuşuq. Biz birbaşa və açıq şəkildə bəyan etmişik ki, işğal edilmiş 7 rayon Azərbaycana qaytarılmalıdır və münaqişənin həlli nizamlanması yalnız bu şərtlə mümkündür. Və bu 7 rayondan əlavə Dağlıq Qarabağın özünə gəldikdə isə bizim mövqeyimiz və fikirlərimiz bundan ibarətdir ki, Dağlıq Qarabağın yekun statusu, ərazi bütövlüyü və öz müqəddəratını təyin etmə prinsiplərinə əsasən danışıqlar vasitəsilə müəyyən olunmalıdır. Biz danışıqlar yolu ilə məsələnin həll edilməsi üçün hər iki tərəflə danışıqlar aparırıq. Biz ümid edirik ki, prezidentlər keçən payız verdikləri vədə əməl edərək yenidən görüşəcəklər və hər iki prezident konkret həllə, nizamlanmaya nail olmaq üçün konkret addımlar atacaqlar və biz hər iki ölkənin xalqlarını sülhün gətirəcəyi faydalar barədə düşünməyə çağırırıq və bunu hal-hazırda təmas xəttində baş verən faciəvi hallarla eyni zamanda hazırki durğunluq və bu çıxılmaz dalan vəziyyəti ilə müqayisə etməyə və sülhün üstünlüklərini görməyə çağırırıq, həvəsləndiririk.